Uzaqdan gördüm bu mosunun duruşu ləzzət elədi. Yəni vaz almaq istəyənlərin bir zamanda demək olar bir çoxu mosu almaq istəyib. Düzdürmü qardaşım? Mosu elə belə maşın deyil. Yəni prosta indi zamandır da, zamanın tələbi ilə moslar da yavaş-yavaş gözdən itir. Amma bu gözdən itəsi bir mosu deyil. Fiat rolu var. Motor karofka nəyin özünün yoxsa karofkasının altı qoyubsuz? Jiguli qoyubsuz. Niva karofkası. Üstündə işıqları zadı. Bu əsl dağ meşə maşını, hündürdür altı. Ləzzət edir. Bunlar yanmır, eləmi? Danışmaq olur indi onunla. Gəlay müştəri. Qızıldan dişləri. Bəh-bəh. Orası mən deyirəm. İndiki dişlər üçün şeydir, nədir onun adı? İmplantdır. Uskası, zadı, hər bir şeyi. Qapıları normalda bağlanıb, açıq bağlanır yəni. Salonu səliqəli. Yəni qardaş bu dangdangı elə belə bazarda qoyub, maraqsın, bazardan sonra çıxaracaq üstündən. Arada mən də qoyuram, yəni ona görə narahat olmayın. Qardaş elə belə, gözü çöldə durur, çıxaracaq. Üstündə işıqları var. Bunu yandıra bilərsən, bir baxın. Maraqlıdır. Gecə vaxtı. Bu ovada da sürərsiz, bir də şübhələnirəm biraz. Ova sürərsiz deyirəm, meşəyə dağa. Balıq ovuna da. Məndə göz zəifdir. Aha. Cəzalandırmağa. Onu yandıran bura Mingəçevirdən səndirəcək. Mənim qardaş, eynən mən fikirlər. Gəl, mən də belə bir şey eləmək istəyirəm. O gecə dalini verib gələnlər var. Onlara bir dənə projektor qoyacam. Od qoyacam. Birbaşa söndürüb, kulçat edir işıqı. Az ELK versiyası. Bütün yaşıldır. Bitti bir maşın. Ne şey deyirsən qardaş? 2000 manata. Motor ama özünün motordu da. Motor yığılıbdı, usulini yığılıbdı. Usulini yığılıb. 2000 manata il neçə idi? 1989-cu ildi. İndi Bakıda olursunuz, Sumqayıtda olursunuz. Harada olursunuz? Noxanı, Sumqayıtda. Noxanı. O ərazidə olursunuz. Maşın yəni, mən bunu da sürmə, yəni. Bağ maşını kimi də deyək də? Yox, bağ maşını. Mən ümumiyyət buna yük vurmuram. Yəni necə? Özüm üçün maraq. Şəxsi də, belə deyək də. Mən aparatrosları var. Çatıram, Yaya mı hazırdır, tam hazırdır yani. Üzündən bahaydı aparatı. İndi demək 2000 manata deyirsiniz, nağd qiymətidir bu, barterdə yoxdur. Var, niyə yoxdur? Barterdə ola bilər. Ola bilər. Onda əlaqə nömrəsi qeyd edir qardaşım. Nömrə əlaqə. 077. 333. 333. 99. 40. Maşın bazarda tur olacaq, Noxanda. Noxanı üçün qayıtdır. Deyirsən, almaq istəyən vardı burada, elə bil, biraz... Qaçdı. Yoxsa mən qaçırdım? Yox. Məsələ, bir bəhanə axtarmış getməyə getdi, hə? Olaz əndi insandır. Maraqlı gələn çoxdur, yəni alıcı bir dəqiqəndən. Ucuz maşın daha mı ola bilər də bunu? iPhone qiymətindədir, qardaşım. Məncə də, yəni iPhone-dan ucuzdur. iPhone-dan ucuzdur. Dəyişərsiz mi iPhone-dan? Yox, yine var. Minib sürmək olmur, bir şey olmur. iPhone-u minib sürə bilmişək, iPhone-dan zikran sürə bilmişək. iPhone kimə lazımdır? Laklı xanımlara da dönünən, laklı. Qlamurlu xanımlara lazımdır iPhone. Bizə maşın, biz neyin ürək iPhone-u? Allah bazarı versin qardaşım, sağ ol. Nə var idi qardaşım, gedək yavaş-yavaş.